الركن الثاني من أركان الإسلام إقامة الصلاة لماذا قال النبي صلى الله عليه وسلم إقامة الصلاة ولم يقل الصلاة إسلام الله جل نماز دا إقامة نماز دا نعم لأن الصلاة لابد أن تأتي بها قائمة على الوجه الذي أمر الله بشروطها وأركانها وأجباتها ومكملاتها السنن ولا تأتي مبطل مبطلة الصلاة ولا كانت الصلاة ليست بقائمة Na, sünni namazı haqqı iqama etmək odur ki, namazı haqqı ilə Allah zəvəcən rızası e, olaraq rızası üzərində yetmək və bunu bütün şərtləri ilə, rüknləri ilə, vacibləri ilə və müstəhəbləri ilə yerinə yetirmək və namazı batil edən əməllərdən də uzaq olaraq etməmiş lazımdır. Yəni as-salatun qism ila qismeyn, fəridə və nafilə. Namazlar iki yerə bölünür. Fərz namazlar və bir də nafilə namazlar. Al-fəridə və as-salavatul məfrudəl-xams fi kulli yom və leyla. Hər namazla dedikdə gün ərzində hərz olan beş vaxt namaz nəzərdə tutulur. Wal cum'a fi kull usbu'. Hər həftə, hər həftədə qıldığımız Cuma namazıdır. Al-Cuma va as-salat al-mefruza al-khams la bud an tusalla jama'a fi al-masajid ala kull rajul balig a'qil. Beş vaxt namaz və həmçinin Cuma namazı mütləq məscidlərdə qılınmalıdır və məscidlərdə qılmaq hər bir ağlı başında olan, həddi bulğa çatan ə e, müsəlman kişiyə vacibdir. Nəấm, əlləzi yətəxəlləf anəcəmaə və hovə qadir alə hudurəcəmaə zəkr aaqil balig, hədə münafiq nəsə aləfəssələmə, zahirə nifaq vəllahu ə'ləm. Kim gücü yetdi halda, hər hansı bir kişi gücü yetdi halında e, və ağılı başında olan, həddi bulğa çatdan hər hansı bir kişi cəmaəət namazını qılmasa, bunda artıq nifaqın əlamətləri var. Allahu sə vəcəlləyə səonlarıq. Nəấm.